Salyanda Kür çay üzərindəki körpüdən yıxılan fəhlə dünyasını dəyişib. Hadisə Ələt Astara magistralının rayon ərazisindən keçən hissəsində Kür çay üzərində təmirə dayanmış körpüdə qeyd alınıb. Şirvan şəhər sakini 59 yaşlı Süphan Əzizov təmir işləri zamanı 10 metr hündürlükdən yerə yıxılıb. Müxtəlif dərəcəli bədən xəsarətləri alan şəxs Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb, lakin həkimlərin səyi nəticəsiz qalıb. Meyit aidiyyatı üzrə təhvil verilib, faktla bağlı araşdırmalara başlanılıb. Xəstə Əzizov Süphan Salyan rayon Mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə döş qəfəsinin ağır zədələnməsi, sağ və sol qabırğaların çoxsaylı sınıqları, ağciyərlərin əzilməsi, sağ tərəfli pnevmohematoraks və plevropulmonar şok diaqnozu ilə daxil olmuşdur. Müvafiq yardımlar göstərilmiş, xəstə reanimasiya şöbəsinə qoyulmuş, buna baxmayaraq xəstə dünyasını dəyişmişdir.